Prezident İlham Əliyevin müvafiq sərəncamına uyğun olaraq oktyabrın 24-də Salyan şəhərində qədim yaşayış məskəninin Muğan Babazanlı abidələrinin 2800 illiyi təntənə ilə qeyd edilib. Mədəniyyət və Turizm Nazirliyi, Milli Elmlər Akademiyası və Salyan rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən bayram tədbirində Azərbaycandakı diplomatik korpusun nümayəndələri, nazirlik və komitə rəhbərləri, Milli Məclisin deputatları, Respublikanın bir sıra regionlarından qonaqlar iştirak ediblər. Bayram tədbirləri Salyan şəhərindəki bayraq meydanından başlayıb, musiqiçilərin maraqlı ifası şənliyə qatılan qonaqlar və şəhər sakinləri tərəfindən böyük maraqla qarşılanıb. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov, Prezident İlham Əliyevin ötən il oktyabrın 29-da Salyan rayonu ərazisindəki qədim yaşayış məskəni olan Muğan Babazanlı abidələrinin 2800 illik yubileyinin dövlət səviyyəsində qeyd olunması ilə bağlı sərəncam imzaladığını diqqətə çatdırıb. Mədəniyyət və Turizm Nazirinin birinci müavini Vaqif Əliyev ölkəmizdə qədim və zəngin keçmişimizə, tarixi mədəniyyət abidələrimizə, bütövlükdə milli mənəvi dəyərlərimizə göstərilən dövlət qayğısından danışıb. Sonra tədbir iştirakçıları şəhərin mərkəzi meydanına yürüş ediblər. Bayram sayağı bəzədilən qala divarları ilə əhatə olunan meydanda rayonun qədim tarixi, maddi mədəniyyət abidələrini, məişət və təsərrüfat həyatını, milli mətbəx nümunələrini, eləcə də bugünkü iqtisadi inkişafın ayrı-ayrı sahələrini əks etdirən müxtəlif sərgi və ekspozisiyalarla tanışlıq olub. Mərkəzi meydandakı şənliklər cəngi rəqs ansamblının və musiqi kollektivlərinin çıxışları ilə başlanıb. Təbilçilərin müşayiəti ilə bayram yürüşü davam edib. Süvarilər, cəngavərlər, əsgərlər, hərbi geyimli məktəblilər, bağça uşaqları tədbir iştirakçılarının qarşısından keçiblər. İdmançılar, velosipedçilər və pəhləvanların nümunəvi çıxışları, idarə müəssisə və təşkilatların əmək kollektivlərinin keçidi mərasim iştirakçıları tərəfindən maraqlı izlənilib. Səhəngli qızlar, Salyandakı toy düyün adətlərini əks etdirən toy karvanı, qədim maşınların keçidi, bölgələrdən gələn musiqi kollektivlərinin ifaları tədbirin rəngarəngliyini daha da artırıb. Tədbir çərçivəsində yeni ailə quran cütlüyün də təntənəli nigah mərasimi keçirilib. Nigaha girən rayon sakinləri Səbuhi Məmmədov və Səidə Miriyeva ümumili lider Heydər Əliyevin abidəsini ziyarət ediblər. Rayon rəhbərliyi və qonaqlar ailə həyatı quran gəncləri təbrik edib, onlara xoşbəxtlik arzulayıblar. Yubiley tədbiri Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti ilə Salyan rayon icra hakimiyyətinin birgə təşkil etdikləri konsert proqramı ilə davam etdirilib. İlham Zeynallı, Cəfər Qasımov, Tural Yusubov, Bəhruz Niftəliyev, Xəbərlər.